Yaşayış evində partlayış baş verib. Hadisə Bərdənin Kətəlbaraq kəndində qeydə alınıb. Kənd sakini Həsrət Qurbanovun evində baş verən yanğın nəticəsində 5 nəfər xəsarət alıb. Yanğın evin çıxış tərəfindən başlandığından evdə onlar çölə çıxa bilməyiblər. Digər otaqda yatılı olan az yaşlını, oğlan uşağını alovdan çıxarmaq üçün ailə üzvləri çalışdığı üçün elə özləri yanıq xəsarətlər alıblar. Yanğını görən kənd sakinləri səsə gələrək alovu söndürməyə çalışıblar. Bizə gəldi, daha doğrusu kömək elədi. Mənlə bütün cəmaatı hamısı sağ. Bir metr çatmağa, mebel zadı çatmağa. Demək olsa hamısı yanmışdı. İndi qalanını çatdıq da çölə. Demək olar hamısı yanıb da gördünüz ki, hamısı yanıb. Yaxın ki qazdan olar. Valla dəqiq bilmirəm. Bilmir də yəni nədən ola bilər. Üç otaqda mən dəqiq bilmirəm, o üç ana var. Ailə üzrə hamısı yer alınıb. Hamısı yer alınıb. Bu tərəfdən qaça-qaça gəldim ki, burada artıq yanmışdılar ikisi. Belə çatan kimi baxdım ki, yanğın ilə buradan başlayıb. Artıq bu tərəfdən yana-yana gəldi. Hələ çatdı suyu uzadı, təmiz keçid deyilədi. Əşyə də təmiz, çoxu, üçdə elə paçlayıb, hamısı yanıqdı. Heç elə şey qalmıyıb. Gördüyünüz bu əşyələr buradadır, çoxu yanıq, hamısı içərdədir, yanıq. Bir balaca yaralar da var idi, həmək. Belə, yox, ağır demək olmaz, belə uşağa görə, çoxusu da uşaq çərdə olub, prosto özlərini atıqlar, uşağa görə uşağa çıxar. Yanğın zamanı evin yanar konstruksiyaları və evin içindəki əşyalar tamamilə kül olub. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürənlər briqadası çağırılıb. İki avtomobilin köməkliyi ilə alov tamamilə söndürülüb. Yaralılar təcili tibbi yardımın köməkliyi ilə rayon mərkəzi xəstəxanasının travmatologiya şöbəsinə yerləşdirilib. Yaralılar 1961-ci il təvəllüdlü Qurbanov Həsrət Əvəzoğlu, 1963-cü il təvəllüdlü Qurbanov Süleyman Nəsiboğlu, 1990-cı il təvəllüdlü Qurbanov Coşqun Həsrət oğlu, 2001-ci il təvəllüdlü Qurbanova Tumurcuq Coşqun qızı, 1994-cü il təvəllüdlü Qurbanova Rüfanə Rafiq qızı xəsarət alıb. Bunlardan iki nəfər Həsrət və Coşqun Qurbanovların vəziyyəti daha ağır olduğu üçün Bakı şəhərinə aparılıb. Hadisənin dəqiq baş vermə səbəbləri məlum deyil. Faktla bağlı araşdırmalar aparılır. İlahə Əkbər qızı Şamxal Cəloğlu, Dünya TV.